Salam millet. Bu videoda funksiyaların təsvir üsulları, daha çox isə funksiyaların qrafikləri haqqında danışacağım. Görək funksiyanın qrafiki nədir? Ümumiyyətlə, funksiyalar haqqında danışanda biz demişdik ki, funksiya öz-özlüyündə hər hansı bir qaydadır. Məsələn, deyək ki, bizim bir f funksiyamız var. F funksiyamız var idi. Hansı ki bir x alır, bir dəyişən alır və qaydası belə idi. X-i götürüb, məsələn, kvadrata yüksəldirdi. Bu idi bizim f funksiyamız. Və biz nə edə bilirdik? Biz bu funksiyadan istifadə etmək üçün həmin funksiyanı çağırırdıq və adətən nəticəsini harasa mənimsədirdik. Məsələn, deyirik ki, y bərabərdir fx, o da bərabərdir bu qaydaya. Belə edirdik. Və həmçinin toxunmuşduq ki, bizdə burada iki dəyişən var. Dəyişənin birincisi x-dir, hansı ki qiymətlər veririk və digər dəyişənimiz y-dir, hansı ki buranın nəticəsi olacaq. Və buna görə biz bu iki dənə dəyişəni birini asılı dəyişən, asılı kəmiyyət demək olar, digərini isə müstəqil dəyişən adlandırırıq. Niyə müstəqil? Çünki biz x-ə qiymət veririk, x müstəqildir və nəticədə y-imizi alırıq. Daha doğrusu bu səmtdə. Və biz həmçinin demişdik ki, ədədlər haqqında danışarkən hər bir ədəd öz-özlüyündə hər hansı bir ədəd oxunda bir nöqtədir. Və ona görə nə edə bilərik? Deyək ki, bizim bu funksiyamızı bir neçə dəfə çağırırıq. X-imiz var və y-imiz var. X-ə qiymət verib nəticəsini bura yazaq, alınan dəyəri isə y-in altına yazaq. Görək nə alınır. Birincisi sıfırdan başlayaq. 0 versək 0-ın kvadratı 0, 1 versək 1, 2 versək deməli alınacaq 4, mənfi 1-ə 1, mənfi 2-yə 4, bir dəfə də 3 verək, müsbət 3, 9, mənfi 3, qələm bitirdim, mənfi 3, həmçinin 9 alınacaq. Funksiyamız cüt üslü olduğuna görə mənfiyə də, müsbətə də, həm mənfi x, həm müsbət x-ə eyni qiyməti qaytarır. Çünki istənilən ədədi öz-özünə vuranda həmişə müsbət alınacaq. Yaxşı. Bizdə belə bir cədvəl yarandı və bu cədvələ baxanda biz aşağı-yuxarı başa düşürük ki, x-imizin təyin oblasti haradır, funksiyamızın, daha doğrusu funksiyamızın dəyişmə aralığı haradır və yaxud ki, təyin oblasti haradır. Çünki baxın, görürəm ki, birincisi tendensiyanı görürəm ki, x-i artırdıqca y həmçinin artır. 1-ə 1, 2-yə 4, mənfi 1-ə 1, mənfi 2-yə 4 və s. axır. Bunu görmək olur aşağı-yuxarı. Amma biz bunu nə edə bilərik? Biz bunu daha aydın şəkildə təsvir edə bilərik, vizual şəkildə. Necə ki, gözümüzlə baxıb konkret görəcəyik ki, funksiya haradan başlayır, harada bitir, y-lərimiz harada başlayır, harada bitir və s. axır. Bunun üçün nə edirik? Yenə ədədlər fikrinə qayıdırıq. Yadımıza salırıq ki, ədəd bizim üçün ədəd oxunda bir nöqtədir. Və məndə burada hər çağırış üçün funksiyanı hər çağıranda aldığım cüt var. Məsələn, bir dəfə çağırıram, bu alınır. İkinci dəfə çağıranda 1 üçün 1 alıram, 2 üçün 4 alıram və hər çağırışda, hər dəfədə məndə 2 ədəd var. Bir dənə x-im var, bir dənə də y-im var. Bunun üçün mənə deməli belə çıxır ki, 2 dənə ədəd oxu lazım olacaq. Əgər mən bunları necəsə ox üzərində təsvir etmək istəsəm. Və bu 2 oxun kəsişməsinə adətən koordinat sistemi deyilir. Belə bir şey eləyək. Gəlin bu oxları çəkək. 2 deməli kəmiyyətimiz var və buna görə də 2 dənə ədəd oxumuz olmalıdır. Məntiqən. Yəni biraz belə sürüşdürək. Deyək ki, oxumun biri və oxumun ikincisi. Bu olsun bizdə
asılı dəyişən, yəni y. Bu isə olsun bizdə x oxumuz, müstəqil dəyişənimiz. Və bu iki ədəd oxu adi bildiyimiz ədəd oxu kimidir. Bu y oxumuz hansı ki, demək olar ki, bura müsbət sonsuzluğudur. Artır. Bu tərəf həmçinin gedir. Y-imizin mənfi sonsuzluğu. Bura x-imizin müsbət sonsuzluğu. Sol tərəf isə əlbəttə ki, x-imizin nəyi? Mənfi sonsuzluğu. Kəsişmədə isə bu hər iki oxun başlanğıc nöqtəsi olacaq. Yəni 0. Bura isə 0 nöqtəsi olacaq. Hər iki oxun başlanğıcı. Yəni buradan başlayaraq x-imiz arta gələcək. X-imiz artır. Bu tərəfə x-imiz neynir? Azalır. Bu tərəfə y-imiz artır. Bu tərəfə isə y-imiz neynir? Azalır. Bu bizim ədəd oxumuz. Və gəlin neyniyək? Buradan aldığımız nəticələri bura köçürməyə çalışaq. Görək nə alınır. Birincisi, x-i 0-la çağırdıq, 0 aldıq. Bu nə deməkdir? Bu o deməkdir ki, biz x-in 0, y-in 0 nöqtəsini tapmağa çalışırıq. X-imizin 0-ı, y-imizin 0-ı da hər ikisi bura başlanğıc nöqtəsinə düşür. Ona görə gəlin buna hələ ki baxmayaq. Məsələn, ikinci çağırışda 1 almışıq burada. 1 almışıq. Yəni x bərabərdir 1, y bərabərdir 1 almışıq. X-imizin 1 nöqtəsi gəlir düşür. Yaxınlaşdıra bilərəmmi? Belə. X-imizin 1-i gəlib düşür deməli bura. Sonra y-imizin 1-i isə gəlib təqribən düşəcək buralara. Y-in müsbət 1-i. Və bu iki koordinatın kəsişməsi gəlib düşür bura, bu nöqtəyə. Okay? Ona görə mən nə edirəm? Nöqtəni burada qoyuram. Belə işarələdik. Sonra növbəti çağırışda nə etdik? X-ə 2 verdik. Buradan söhbət gedir. X-ə 2 verdik. Y-ə 4 aldıq. 2, 4. Yer gəlmişkən burada qeyd eləməliyik. Bu nöqtəmiz nə idi? 1 nöqtəsi. Yəni bura x, bura isə y yazılır. 1 nöqtəsi. Sonra dedik ki 2, 4 nöqtəmiz var. X-ə 2 verdik. 2. Y-dən elədik? 4 aldıq. Deyək ki, bura olacaq 2, bura olacaq 3, burada olsun 4. 2, 4 nöqtəsi. Təxminən gəlir düşür buralara. Bu da nə oldu? 2, 4 nöqtəsi. Sonra nə etdik? Müsbətlərlə davam edək. 3 verdik, 9 aldıq. Deməli, 3 verdik, 9 aldıq. 5, 6, 7, 8, 9, harasa buralara düşür. Bu da gəlib düşəcək təxminən buralara. Bu nöqtəmiz nə oldu? 3, 9 nöqtəsi. Sonra keçirik mənfi tərəfə. Mənfi 1, 1. X-ə mənfi 1 verəndə X-in mənfi tərəfi buradır. Okay. Mənfi sonsuzluq tərəfi. Ona görə mənfi 1 buradan yazılacaq. Deməli, X-in mənfi 1-i bizə verdi nəyi? Y-in 1-ini. Yəni, X-in mənfi 1-i, Y-in 1-i artıq burada var. Bu nöqtəyə düşür. Sonra mənfi 2 verdik. Müsbət 4 aldıq. O da gəlib düşəcək buralara. Sonra mənfi 3 verdik. Müsbət 9 aldıq. O da düşür buralara. Belə. Rəngi dəyişək.
Bu nöqtəmizin biri, bu digəri, bu digəri, biri burada, biri burada, biri də burada. Sonra 0 verib 0 aldığımız nöqtə də var idi, hansı ki buradaydı. O da elə düşür bura. 0, 0 nöqtəsi. Belə. Və nə görə bilirik? Görürük ki, əlavə var. Nöqtələri də qeyd edək. Rəngi dəyişsək əgər, deməli, bu bizdə alınır -3, 9. Burada bizdə alınır, deməli, -2, 4. Burada da bizdə alınır, nə? -1, 1. Bu nöqtə üçün. Okey, nöqtələri qeyd elədik. Burada nə görə bilirik? Görürük ki, sanki funksiyamız bir əyri xətt üzərində düzülüb, sanki. Və biz nə edə bilərik? Gəlin belə bir şey eləyək. Əməli başlı göy qurşağı yaradaq buralarda. Biz nə edərik? Sanki görürük ki, bunlar hər hansı bir əyrinin üzərindədirlər. Və nə edə bilərəm? Buradan belə bir xətt keçirə bilərəm. Belə bir xətt. Və baxın, bu mənə nə göstərir? Bu mənə göstərir ki, mənim funksiyam nə edir? X-in müsbət qiymətlərində nə edir? Artır. Özə bu cür belə bir tendensiya ilə, belə bir xəttlə artır. Baxın. Xətt nə qədər üzü yuxarı əyilmiş olarsa, nə baş verir? Xətt nə qədər üzü yuxarı qalxmış olarsa, sanki bir o qədər də sürətlə artır. Okey? Amma nə qədər sürətlə artır, hələ ki bizi maraqlandırmır. Sadəcə görürük ki, x artdıqca, x bu tərəfə doğru getdikcə, y-imiz də nə edir? Bir o qədər sürətlə yuxarı artır, daha sürətlə artır. Okey? Sonra mənfi tərəfdən görürük ki, y-imiz mənfi tərəfə getdikcə, x-imiz həmçinin bir o qədər nə edir? Artır. Və ondan başqa görürük ki, y-imizin mənfi tərəfində, bax burada, heç nə yoxdur. Yəni, x-ə nə verirsə verək, müsbət tərəfdən, mənfi tərəfdən fərqi yoxdur. Nə verirsə verək, y-imiz həmişə nə edir? Müsbətdir. Üstəlik, onu da görürük ki, müsbət şeylər verdikcə və mənfi tərəfi demək var ki, eynidir. Əslində, həqiqətən də eynidir. -1 ilə versən, müsbət 1 ilə versən, eyni dəyəri alacaqsan. Niyə? Çünki funksiyamız nədir? Cütüsü qüvvətdir. Ona görə x-in mənfisi bərabərdir x-in müsbətinə. Ona görə nə olur? Bizim funksiyamız sanki buradan simmetrik olur. Biz bunu nə edirik? Heç bura baxmadan sadəcə vaxt şəkil üzərindən görə bilirik. Okey. Sonra soruşmaq var ki, yaxşı, bəs bunu çəkmək üçün nə qədər nöqtə verməliyik? Və yaxud da ki, daha çox nöqtə versəydim burada, bunu deyək ki, uzatsaydı, buradan bir neçə min dənə qiymət versəydim, buralarda fərqli bir şey alacaqdım mı? Xeyr, almayacaqdım. Məsələ ondadır ki, bu funksiya olduğuna görə, konkret bir qayda olduğuna görə, mən nə qədər çox qiymət versəm belə, nə eləmiş olacam? Bu xəttin üzərində bir o qədər çox nöqtə almış olaram. Yəni, nöqtələrimin hamısı gəlib bu xəttin üzərinə düşəcək. Və əslində biz bu xətti çəkərkən bir növ təxmin edirik ki, biz bura çoxlu sayda nöqtələr vermişik və bu nöqtələr gəlib bura düşür. Amma nə edirik? Təxmin edirik. Təxminən bir 10 dənə nöqtə atırıq mənfi tərəfdən, bir o qədər müsbət tərəfdən və təxmin edirik ki, buralarda da mən nəyisə verəndə gəlib bu aralığa düşəcək. Bu belə. Sonra nə edə bilərik? Gəlin fərqli bir funksiyaya baxaq. Deyək ki, rəng dəyişirik. Bir g funksiyamız olsun. Hansı ki, deyək ki, x-in kubu olsun bu dəfə. Mənfisi ilə müsbəti fərqli olsun. Belə bir funksiyamız var. Yenə qiymətlər verək. Bura x-lər, bura y-lər. Deyək ki, 0 versək yenə 0 alacağıq.
1 versək 1-in kubu 1 alacaq. 2-yə 8, 3-ə 27. Sonra biraz mənfilərdən verək. Mənfi 1-ə alacaq deməli. Mənfi 1. Mənfi 2-yə alacaq. Mənfi 8. Mənfi 3-ə alacaq. Mənfi 27. Okay, bu dəfə mənfi ilə müsbətinin fərqi var. Yaxşı. İndi neyiniyək? Bunları koordinat sisteminə köçürməyə çalışaq. Biraz belə çevirək bunu. Və belə bir şey eləyək. Deməli. Bu dəfə y oxumuz biraz böyük alınacaq. 27 falan var. Mənfisi də müsbəti də. Belə. Və belə. Bura olacaq y-im. Bura olacaq x-im. Başlayaq köçürməyi. 0-a 0. Dəqiqə, yenə rəng. 0 verib 0 aldıq. Buradadır. Söhbət buradan gelirdi. Sonra 1 verdik 1 aldıq. X'in biri. X'in biri. Biraz böyütməyə çalışacağım. X'in biri, y'in biri. Gəlib düşür bura. Koordinatları buraya yazmayacağım çünkü şəkil qarışacaq onda. Sonra x'in nəyi? İkincisi bizə verir nəyi? X'in ikisi verir y'in 8'ini. Verəcək 8'i. Deməli 2, 3, 4, 5, 6, 7, 8. Deyək ki, buralarda 8 var. Gəlib düşəcək təxminən buralara. Bu burada. Sonra 3 verəndə nə alırıq? Müsbət 27 alırıq. Deyək ki, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17, 18, 19, 20, 21, 22, 23, 24, 25, 26. Nəsə. 26, bu da olsun 27 deyək ki. Burada 27. Bu da harasa gəlib düşür buralara. Belə. Buradan qeyd eləmək var əslində artıq. 3, 27. Sonra bura nə idi? 2, 8. Bura nə idi? 1, 1. Güya ki başa düşülür. Sonra keçək mənfi tərəfə. Deməli, mənfi 1, 1. X-ə mənfi 1 verəndə alırıq nə? Mənfi 1. Deyək ki, bura mənfi 1-dir. Alırıq bu nöqtəni. Sonra x-ə mənfi 2 verəndə alırıq deməli mənfi 8. Bura baxıram. Mənfi 2, mənfi 8. Mənfi 8 hara gəlib düşəcək? Deməli, bu bizim mənfi 1-imiz. 2, mənfi 3, mənfi 4, mənfi 5, mənfi 6, mənfi 7, mənfi 8. Y-in mənfi 8-i. Bu gəlib düşür deməli buralara. Bura qeyd eləmək var. Mənfi 2, mənfi 8 heç oxunmur. Sonra mənfi 3 verəndə alacaq mənfi 27. Söhbət buradan gelir. Deməli mənfi 3, mənfi 27.
Bura baxanda təxminən belə bir şey tutmaq olar ki, gəl 27-ni elə ataq buralara. Deyək ki, bu da olsun mənfi 27. Bu gəlib düşəcək harasa buralara. Okay. Bu nöqtəmizi deməli eləyir mənfi 3, mənfi 27. Yenə x-in və y-in qiymətləri. 3 dənə nöqtəmiz var. Deməli 3'ü burada, 3'ü orada. Gəlin bunları biraz fərqli rəngdə eləyək. Formanı tutmaq üçün. Deməli 0, 0 burada idi. Məsələn, fərqli bir rəng lazımdır. Deyək ki, belə bir şey. Nöqtəmizin biri burada. Sonra 1, 1 nöqtəsi. Sonra 2, 8 nöqtəsi. Bir də gəlib yuxarı başa çıxmışdı. Deməli 3, 27 nöqtəsi. Oha. Burada nə idi? Mənfi 1, 1 nöqtəsi, hansı ki görünmür. Mənfi 2, 8 nöqtəsi və mənfi 3, 27 nöqtəsi. İndi buna bütöv baxmağa çalışsaq, görürük ki, əslində bir o qədər yaxşı çəkməmişik, əllə çəkdiyimiz üçün. Amma yenə də aşağı yuxarı nəsə bir qanuna uyğunluq sezilir. Bütöv göstərməyə çalışıram. Belə, nəsə bir qanuna uyğunluq var, lənət şeytana. Və buradan bir ox keçirməyə çalışsaq, bir xət çəkməyə çalışsaq, bir asıllıq təsəvvür eləməyə çalışsaq, görərik ki, qələm yazsa görəcəyik ki, belə bir xət alınır təxminən. Təxminən necə? Belə bir şey alınır. Y, bu da x. Və baxın, buradan nə kimi məlumat ala bilərik? Yenə görürük ki, y-imiz həm mənfi, həm müsbət tərəfə keçir. Bayaqkindən fərqli olaraq, bayaq biz nə elədik? Görürük ki, y-in mənfi tərəfdə heç nəyi yoxdur. Y ancaq nədir? Müsbət, belə deyək, təyin nöqtəsi, y-in aldığı qiymətlər ancaq müsbət tərəfdədir. Amma burada görürük ki, mənfidə də var, budur. Aşağıda da var mənfidə, yuxarıda da var müsbətdə. Və həmçinin görürük ki, bayaqkindən fərqli olaraq, x artdıqca, y-imiz xət y-ə daha yaxın, sanki daha yuxarı gedir. Nəinki burada. Burada haradasa baxın əriliyə, haradasa bax, mailliyə daha çoxdur. Nəinki belə. Bunu göstərmək üçün təxminən baxın. Kvadratda f funksiyası üçün deyək ki, bura y idi, bura x idi. F üçün hansı ki x-in kvadratı idi. Necə idi? Təxminən yuxarı qaydaq. Aşağıdan yuxarı təxminən belə idi. Belə bir şeydir. Amma c üçün hansı ki bizə nə idi? X-in kubu idi. Bu necə idi? Y, x, baxın, görün necə yuxarı qalxır. Daha yuxarıda. Daha kəskin şəkildə artır. Və həqiqətən də artmalıdır əlbəttə ki. Çünki x-in kvadratı, biri var ki, sən x-i kvadrata yüksəldəsən, deyək ki, 2 aldın, kvadrata yüksəltdin, 2, 3-ün aldın 4. Biri var ki, kuba yüksəldəsən. Kuba yüksəltdin, aldın 8. 4 hara, 8 hara. Ona görə kəskinliyi daha yuxarı olur. Və biz bunu necə görürük? Deyək ki, ancaq bu qırığa baxsaq, bu hissəyə, bu rübə baxmış olsaq, hiss edirik. Buradakı kəskinlik hara? Buradakı kəskinlik hara? Bu tərəf. Və bunu nə edirik? Elə qrafika baxanda aşağı yuxarı tutmaq olur. Sonra, yenə də
Burada əslində nöqtələr az şəkildə, nöqtələrin sayı az olduğuna görə və əllə o qədər yaxşı çəkmədiyimizə görə bir qədər bulanıq görünür. Amma deyək ki, hər hansı bir platformaya gedək, məsələn, belə bir sayt var, harada ki biz funksiyanı göstəririk və həmin funksiyanın bizə qrafikini təsvirləməyə çalışır. Onda tamam fərqli mənzərə görəcəyik. Tamam fərqli yox, plus-minus eyni şey olacaq. Deyək ki, funksiyamız nə idi? F funksiyamız var idi, hansı ki x-in kvadratı idi. Deməli, x, sonra kvadrat, altın üzərindəki simvol, kvadrat. Baxın, demək olar ki, bizim almış olduğumuz qrafikdir. Budur, kvadrat üçün. Proqram necə işləyir? Proqram götürür çoxlu sayda nöqtələr, deyək ki, bir neçə min dənə nöqtə atır və həmin nöqtələri bu qrafik üzərinə düzür və həmin nöqtələrdən artıq bir düz xətt keçirir. Məsələn. Sonra, bu kvadrat idi. Bəs kub üçün? Kub üçün budur. Görürük ki, aşağı yuxarı elə bizim çəkdiyimiz kimidir. Budur. Sıfırdan keçir. X-in mənfisi, bura X-in deməli müsbəti, bura X-in mənfisi, Y-in müsbəti, Y-in mənfisi. Görürük ki, mənfi X-lər verildikcə, Y neyinir? Bir o qədər də kəskinliklə azalır. Çünki mənfi bir şey verəndə, çox böyük mənfi bir şey verəndə, ondan qat-qat çox mənfi bir şey alacaqsan. Kub olduğuna görə. Məsələn, artıra bilərik, deyək ki, üstü 5, onda kəskinlik daha çox artacaq. Üstü 5. Kəskinlik daha çox artdı. Və yaxud 55. Baxın, nəyə çevrilir? Və yaxud da ki, 2. 22. Fərqi yoxdur. Artıq kvadratfason bir şey oxşarır. Okey. Oynaya bilərik. Deyək ki, 2x olsaydı, 22x olsaydı. Baxın, əmsal artdıqca funksiyamızın qolları sanki yığılır. Və yaxud da ki, x-in kvadratı üstə gələk 2 olsaydı. Görərik ki, x-imizin təyin oblasti, daha doğrusu y-imizin təyin oblasti, y-in aldığı dəyərlər, terimlər qarşıdırıram artıq, başlayır 2-dən. Və niyə 2-dən başlayır? Çünki biz kvadratdan danışırıq, okey? Əgər bura baxsaq, y bərabər deyək ki, f(x) o da bərabər x-in kvadratı üstə gələk 2 deyiriksə, bizim bura verə biləcəyimiz ən kiçik ədəd 0-dır. Buradan 0 alarıq və istənilən halda üzərinə 2 gələndə ən azından nəticəmiz 2 olacaq. Niyə? Çünki x-ə nə verirəmsə verim, həmişə müsbət eləyir. Buradan həmişə müsbət çıxır. Bura həmişə nəsə müsbət bir şey verir. Və həmin müsbət şeyin üzərinə 2 verirəm, 2 gəlirəm. Və əgər bura 0 gəlsə, 0, üzərinə 2, ən azından deməli, f üçün funksiyanın aralığı nə olacaq? 2 müsbət sonsuzluq eləyəcək. Çünki mən bura 0 soxsam belə, buradan alınır 0, 0-ın üzərinə 2, 2 alınacaq. Mənfi bir şey gərsəm, ədəd oxunda 2-dən sonra var bir şeylər alınacaq. 2-dən geri nəyəsə bir şey alma ehtimalımız yoxdur. Ancaq 2-dən sonra. Və bunu nə edirik? Burada görürük. Gör ki, budur, 2-dən başlayır. Və yaxud da ki, müsbət yox, mənfi 2 olsaydı, görürük ki, mənfi 2-dən başlayacaq. Çünki 0 versək, deməli, 0-dan çıxırıq 2-ni alırıq mənfi 2 və y-in aldığı nəticələr hardan başlayacaq? Mənfi 2-dən müsbət sonsuzluğa doğru. Bu da belə.